İranın elm və texnologiya məsələləri üzrə vitse prezidentliyinə bağlı İran Milli Elm Fondunun rəsmi internet səhifəsində Azərbaycanın ərazi bütövlüyünə qarşı növbəti dəfə hörmətsizlik edilib. Həmin saytın qeydiyyat bölümündə Azərbaycanın Ermənistan tərəfindən işğal edilmiş Dağlı Qarabağ bölgəsi müstəqil ölkələr sırasında təqdim edilib. Qeyd edək ki, aprel ayında da İranın Səhiyyə Nazirliyinin koronavirusla bağlı yaratdığı mask adlı tətbiqdə işğal edilmiş Dağlı Qarabağ bölgəsi fars dilində Qarabağ Respublikası kimi təqdim edilmişdi. Güney Azərbaycan ictimaiyyətinin etirazları nəticəsində İran rəsmiləri Qondarma Qarabağ Respublikasının adını həmin tədbiqdən silməyə məcbur oldu. Bənzər bir təxribat isə yanvar ayında İran yollarının idarə edilməsi qurumu tərəfindən törədilmişdi. Bu qurum öz saytında yaydığı xəritədə işğal altında olan Qarabağ ərazisini Qarabağ Respublikası adı altında dərc etmişdi. Bu dəfə də Güney Azərbaycanda yaşayan soydaşlarımızın kəskin etirazından sonra İran rəsmiləri geri addım ataraq Qondarma adı xəritədən çıxarmışdılar.